Salam, sizinlə bugün uşaq tortunun hazırlanmasını paylaşıram. Ağ rəngə, qırmızı və qəfəyə rəng qataraq ət rəngi xəmir hazırladım. Bu şəkildə silikona yerləşdirdim. Uşağımızı silikondan çıxartdıq. Belə yumrular kəsdim, ulduzlar kəsdim. Uşağımızın boyunu yazmaq üçün bu şəkildə metrə hazırladım. Çəkisi üçün çəki daşı hazırladım. Üzərini flomasterlə yazdım bu şəkildə. Şəkər xəmirlərin bantik hazırlamışam. Talis vuraraq bu şəkildə hazırladım. Bu rəngdən istifadə edirəm. Üzərini şanti kremlə, içərisini isə qaynaq kremlə yığıram. Şəkər xəmirini bir-birinə su ilə yapışdırdım. Burada fiqurları üzərinə düzürəm. 6 yumurtadan 22 cm-də 2 kilo 300 qramlıq bu şəkildə tort alındı. Üzərinə sonradan muncuqlar səpdim. Tortumuzun son görünüşü belə oldu. Sizcə necə alınıb, fikirlərinizi yazıb, videonu bəyənib mənə dəstək olmağı unutmayın.